Mənim adım Məşər Bətxəm, Data Uku Mərkəzdə ofis dəsturları kursda okuyumam. Bu kursun tələşimdən əsasi səbəbi özümə yaqqan və qızıq qanım tüfəli. Mənim qızıq edən yanaşlarım əsasən futbol, ingilis dili, şunlar girədi. Data Uku Mərkəzi Xarəzmdə Cudaxəm Şidəyir, Cudaxəm zor rəvişdə yaratılgan, Xarəzmdə birinci xısaplanadı. Ustazımam özünün qabiliyyətinə usta, cəmadaşlarım əsə, Camadaşlarımdan inakmız. Hazırda Word, Excel, PowerPoint dasturlarını oynatmız. Word'ını çıktık. Excel'da hazırda Overwrite'a geldik. Word'da köpünçelik rezüme açılarını, Word art'ını, Cüdayxan köp yerlerini öğrendik. Gelecekteki Ali maksadım tedbirkar oluş. Hayatını özgerdir işte, hayat tarzımızın. Biz hem meğerse özümüzde kolumuzda da, biz yaşlı hazırdan hareket etmesek, gələcəkdə qeyin hoşum gündə. Qeyin yürməsliyik üçün xaz yürüş gərək. Motivasiya mənbəyim bu. Konfusiyonun sözlərini atıb edib bilən, hayatda yaşaş asan əkən də, pul tapışam asan əkən. Prostunu köp adamla qeyin yolunu tələq qoyun əkən də. Hayatını çünki asallaşdırıb bulad əkən, fəqat yine özümüz avalıq əkən də. Biz yaşda dünyanı öz yatırıb biləncə əkən. Fəqat ona bunu axirək edəşimiz gərək əkən. Birinci prezidentimiz İslam Kerim Hamad Ötgenli bizler kaçan ayca ikinci, üçüncü əsrdə yaşayıp ötgen alımla, fəlisüplərlə maqtana bir biləmiz. Bizdən hazırdan çıxış gerek, hazırdakı alımla çıxış gerek. Steve Jobs, Bill Gates'lere uşaqan büyük insanlar çıxarışımız gerek. Bunun əsasi nəsə təlim hesablanan. Təlimini gəyitirmek lazımdır vakit ötgen. Mən hayatta geçerim, heç kaçan arka katmaz, təslim olmaz. Şu dırımsız okunla, hərəkət edinlə, həm mərsə hərəkətdə də, dünyanı biz yaşsa özgərtirəmizdə, əgər onu hazırdan başlamasaq, o heç kaçan özgərməyəcək.